Və o yuxuma görə xəyama təşəkkür edirəm. Mən iki müğənninin adını deyəcəyəm. İradə İbrahimovanın adını çəkmək istəyirəm. Bəli, İradə İbrahimova sən bilmirsən, nə oldu? Həmən günün səhərsi İradə mənə Instagramda səs atdı. İndiyəcəm var səsi qulaq astıraram. Mən onun haqqına girə bilmərəm. İradə mənə deyir ki, Tolik biz neyniyə bilərik? Mən bilirəm ki, sən bu şeylərdə çox aktivsən. Heç mən Rəqsani ilə bu barədə danışmadım. Mənim qəlbimə verdi. Çünki mən çox bilmişliyi qoya bir gün ağa. Mən həmən günü postlar paylaşanda bir çox postlarda səmimi olmayanları gördüm. Xala xətri də, yəni eləyim, dibəsinlər, qınaq olmayıb. İradə mənə zəng vurdu, buna görə çox narahat oldu. Dedi, mən neyniyə bilərəm? Bir də Şamil, Damlanın Şamili. Mənə yığdı ki, biz neyini yedim, siz heç eləyə bilməzsiniz də, neyini yapacağız? Qanun var, qayda var. Ay Rəqsanə xanım, Anam yanına gəlib, sən mənim pokoleniyamsan. Çox təşəkkür edirəm. Mən sənə xüsusi dualarımı eləmişəm. Şehitlərdənəm. Sənə mən dua eləmişdim, sənin qapın açıq olsun. Sən Moskvada çox yetimlislərə çörək vermişsən. Qapıya gələni boş döndərməmişsən. Biz bundan agahıq. Biz öz kitabımızdan istədik. Öz kitabımızdan istədik ki, sənə qapı açıqlığı olsun. Kimdənsə qəlbinə Allah rəhim yetirsin, sənin qapın açılsın. Mən Tolik bəyi də çox istəyirəm, Tarix bəyi çox istəyirəm. Mən həmişə onun verişinə baxıram. O, yaxşı kişinin balasıdır, yaxşı kişinin sümüyündən gəlir. Biz Tolik'i çox istəyirik, tarixi çox istəyirik biz. O, təmiz söhbət edən uşaqdır. Ona görə də narahat olma. Allah düzünlə, doğru inandı. Biləcəksənə oraya düşməmişdir. Sənə hərəkət saxlanma bir yeridir. Şuran qapısı görür. Amma sizə nə oldu? Bir günlük reytinqə gördük ki, insan qəlbini. Bu günləri mənə Rəqsanə deyib, o mən orada, sən də orada konsert vermişdin, amma düzdə orada olmamışsın. Orada olan... Geniş, alıb bir dənə qulağımın dalından gətir, qoy Rəqsanə də görsün. Qulağımın dalından. Qulağımın dalından, geniş. Bir gün reytinqə görə ki, 3 manatlıq saytlar sizin haqqımızda yazıyor. Türkülü edib kiminsə yanında sözünü deyə bilməz. Allahın gözlü qarda deyil. Kim ki bu sənətdən çox danışır, bir gün elə xoruz buraxır ki, bütün ölkə onu ələ salır. Ona görə əksənə bu boyda ansambl buradadır. Mən düşünürəm səndən bəlkə bir dənə canlı ifa alaq, olar mı? Uşaqlarla bir yerdə bir gözəl bir canlı ifa, o yerdə mikrofonu var. Canlı mikrofon oradadır. Buyursun.